Rusiya və xalqımızı qorumaq üçün əlimizdə olan bütün vasitələrdən istifadə edəcəyik. Bu blef deyil. Bunu Rusiya prezidenti Vladimir Putin xalqa müraciəti zamanı deyib. Nüvə şantajından da istifadə olunub. Söhbət təkcə Qərbin təşviq etdiyi Zaporojye Atom Elektrik Stansiyasının atəşə tutulması və nüvə fəlakəti təhlükəsi ilə bağlı deyil. Həm də NATO-nun aparıcı dövlətlərinin bəzi yüksək rütbəli nümayəndələrinin nüvə fəlakəti ilə bağlı bəyanatlarından gedir. Rusiyaya qarşı kütləvi qırğın silahlarından, nüvə silahlarından istifadənin mümkünlüyü ilə bağlı bəyanatlardan. Rusiya ilə bağlı bu cür bəyanatlara yol verənlərə xatırlatmaq istəyirəm ki, bizim ölkəmizdə müxtəlif məhv etmə vasitələrinə malikdir və bəzi komponentlərində NATO ölkələrindən daha müasirdir və ərazi bütövlüyünə təhlükə yaranarsa, Rusiyanı və xalqımızı qorumaq üçün əlimizdə olan bütün vasitələrdən istifadə edəcəyik. Bu blef deyil deyə Putin bildirib.